bu memurlar özleri için çıxdaş edir. Belki de sabah pasırkala dönecek, hansısa bir mağazında satılacaktır. COVID-19 pandemiyası ile əlaqəli yaranmış sosial problemlerle bağlı Heydər Əliyev Fondu regionlarda yaşayan az təminatlı ailələrə yardım göndərməkdə devam edir. Lakin regionlara göndərilən yardımlar heç də öz sahiblərinə çatdırılmır. Rayon icra başçıları bu yardımların cüzi bir hissəsini az təminatlı ailələrə paylasa da büyük bir qismini öz yaxınlarına verir. Yardımlı rayonun Ostari kəndində də eyni mənzərə müşahidə olunur. Yardımlı rayon Ostari kənd sakini Quliyev Elyar Eldaroğlu. Bəli. Heydər Əliyev fondundan yardım rayonuna deməli belə deyək də yardım paylanır. Bəli. Ostari kəndində. Biz də gəlmişik yardıma görə. Az təminatlı ailə heç bir yerdə işləmirik. Fəhlə işləyirdi, onu da qoymurlar evdən çölə çıxaq. Yəni hamı evdədir. Bizə də gəlmişik siyahinə yardım paylayırlar. Siyahini də bizə göstərmirlər kimlərin adı var. Aha. Deməli. Yardımı paylayırlar, bizə də yardım deyirlər düşmür. Siyahidə adız yoxdur. Aha. Növbəti dəfə verəlik, bəhanələr eləyirlər, nə bilim nə. Növbəti dəfə də bəlkə biz acımızdan öləcəyik. Heç bir yerdə gəlirimiz yoxdur. Sosial yardım almırıq. 190 manat üçün müraciət elədik. 190 manat üçün müraciət elədik, qəbul eləmədilər. Sizə düşmür, sizə verilmir. O da öz tərəflərindən ayrılır, özünkilərə ayrılır. Yaxın adamlarına. Yəni, bəli, yaxın qohum əqrabalarına verilir. Bizə də yardım vermirlər, biz də müraciət edirik. Hamiyə və Azərin iştirakı ilə paylanır bu yardımlar. Azər müəllimin... Kimdir Azər müəllim? Təyinat veriblər, o paylanır. Bak, bu Heydər Əliyev fondunu yardım edin, mən sizə görsədim. Və siyahidə kim var ki orada? Bu Heydər Əliyev fondu tərəfindən Mehriban xanımın təşəbbüsü ilə göndərilib. Əfsuslar olsun ki, Ostar kəndində 400 təsərrüfat var yaşayışda. Onlardan demək olar ki, az təminatlı ailələrə bu yardım paylanılmır. Az təminatlı ailələrə paylanılmır. Yəni bilmirik, təyinatı üzrə bunu xamiyə vazər. Necə bölüşdürüb? 9 övladım var. 9 övladıma bir dənə oğlumun birinə yardım gəlirdi. Birinə yardım gəlir. 2 dənə talihi küsmüş, evdə bədbəxt qayıtmış qızım var. Yoldaşım 65 yaşlı təqaüdçüdür, 232 manat buralı. 315 manat da, 335 manat da özüm maşallah. 5 övladım var, oğullarım var, 4 dənə qızım var. İkisi burada qeydiyyatdan, yardım rayonundan çıxıb. Biri Ağsudadır, biri Sumqayıt şəhərində yaşayır. Qalanları hamısı bu kətdə qeydiyyatdadır. 190 manatlıq üçün məlumatlar verilib, hələ heç bir xəbər yoxdur. Torpağı atırlar. Bizim əhalinin Sahil Babayev, Sosial Müdafiə Nazirliyi. Əgər kətdə 10 sot pay torpağı veribsə, nə üçün bu uşağın sikis, ümumi sosial yardım düzəltməyə pay torpağını çıxarışını istəsin? Yardım verməyə çıxarış istəsən, ot otlamalıdır, torpaq yeməlidir, bu hansı vaxtdır? Bu məmurlar özləri üçün çıxdaş edir, bəlkə də sabah pasırkala dönəcək, hansısa bir mağazında satılacaqdır. Yardım heç də kənd sakinlərinə paylanılmır. İcra nümayəndəsi yardımın əhaliyə siyahı üzrə paylandığını desə də, həmin siyahını göstərməkdən imtina edir. Siz kimsiniz? Siyahıyla vermişim, qutardı getdi. Siyahıyla. Kime verirsen siyahıyla? Kime verirsin? Siyahını bilmək olar, xayiş edilir, zəhmət. Niyə? Gizdindir. Gizdindir məllim siyahı. Vətəndaşlar müraciət edir, kasıb təbəqədir və acından ölür. Siyahını qutardı getdi. Başa düşdü, de kimlərə verirsin, bilmək olar. Qardaş, kim istəyir bu siyahıya baxma, produktu, dövlət tərəfindən... Sonra kim istəyir? Siyahını görmək istəyənlər. Qardaş, siyahını görmək istəyirlər və kimlərə verir də bu yardım? Məllim, onu zəhmət olmasın. Gətirin, qoyun, hamı baxsın. Vətəndaş da iddia edir ki, ancaq öz qohumlarına, öz yaxınlarına, icra hakimi ancaq produktu. Bəzisi deyir, satmağa alırlar, bəzisi deyir, vətəndaşlara çatmır. Görünür, vətəndaşlar iddialarında haqlıdırlar. Hər halda, rayon icra başçılarının indiki dönəmdə əsas vəzifəsi əhali üçün göndərilən yardımların məhz əhaliyə paylanılmasını təmin etməkdir.